Brunner və Piaget'in oxşar xüsusiyyətlərindən başladıq. Oxşar xüsusiyyətindən uşaqlar ətraf aləmi aktiv təcrübə vasitəsilə bilik və mənanı özləri quraraq öyrənir dedik. Bu haqda danışdıq. Fərqli xüsusiyyətlər. Piaget dedi ki, uşaqlar insan ümumiyyətlə müəyyən yaşa çatıb qavramalıdır. Amma o yaşa çatmasa öyrənə bilmir. Brunner isə bunun əksini deyir. Əslində biz onun yaş səviyyəsinə uyğun düzgün təqdim etsək, o zaman uşaqlarda öğrenme prosesi daha effektiv olacaq və onlara uyğun öğrenme modelini təqdim etsək, deməli aşağı yaşda da o çətin məlumatları öyrənə biləcəklər. Brunner və Piaget'in oxşar və fərqli xüsusiyyətləri. Gəlirik Vygotsky ilə oxşar xüsusiyyətləri. Vygotsky da konstruktivizm nəzəriyyəsi nümayəndəsidir, düzdür? Bunu da belə öyrənmişik. Vygotsky deyir ki, və yaxud ikisi də mədəniyyətin və dilin kognitiv inkişafdakı rolu vacibdir. Bəs Piaget nə deyirdi bu dillə bağlı? Piaget deyirdi ki, dilin rolu vacib deyil, hə? Yox, vacib deyil. yox, o deməli yaşlı. Hə. O deyirdi özü kəşf etsin, ünsiyyət zamanı öyrənməsin. Hə. Amma Vygotsky deyirdi ki, ünsiyyət zamanı sosial inkişaf edəsi. Brunner'də dilin və ünsiyyətin rolunu əsas olaraq götürəcək. Piaget'də, yox özür istəyirəm, Vygotsky'də əsas olaraq ünsiyyətin rolunu əsas olaraq götürür. İndi gəlirik bura. 3 dənə bunun nəzəriyyəsində hərəki, ikonik, vizual əsaslı və simvolik. Siz ən aşağı yaşdan başlayın. Baxın, getdikcə böyüyür, hə? Buna spiralvari öyrənmə deyirik. Mən də spiralvari öyrənməni sizə burada təsvir edəcəm. Baxın burada. Biz aşağıdan başlayırıq, ikonik, sonra da gəlirik simvolik daha çətin vəziyyətə. Bizə deyir əslində biliklər, hər birinin ayrı-ayrılıqda nümunələr üzərində deyəcəm. Amma əvvəlki biliklər üzərində qurulduqda daha effektiv olur. Əvvəlki bilik üzərində, yəni mən uşaq yaşlarında hərəki fəaliyyətlə ən aşağı yaşlarda o öyrənməni hərəki yaşlarla, məsələn nədir burada? Piramidanın sahəsinin hesablanması. Burada nedir? Qumdan piramida düzəldir və o formada onu təqdim edir. Düzdür? Gördü bu hərəki fəaliyyət. İndi mənim əslində aşağı yaşlarda bununla bağlı məlumatım var. Çıxdım yuxarı. Yəni bu ikonik, vizual əsaslıdır. Görüntü və s. buradadır. Növbəti simvolik artıq özü görürsünüz orada çətin düsturu hesablamalar aparır. Yəni buradan məndə deyir formalaşaraq gəldikdə, yəni əvvəlki biliklər üzərində belə qurulduqda daha effektiv olacaq. Hərəki, ikonik, vizual əsaslı, hərəki əsaslı, vizual əsaslı, dil əsaslı. Artıq orada bizə açıqlama verir. Mənasını izah edir, dərin, geniş və s. formada düsturlar üzərində. Baxın, detay burada. İzah edir. Sadəcə bu mahiyyətin başa düşdüyümü 3 əsas modeldə necə olur? Əvvəlki bilik üzərində qurulmaq nə deməkdir? Yəni, öyrənmə buradan başlayır. Az yaşlıdır, uşaqdır. Bu formada və gedir belə. Vizual əsaslı, davam edir. Hərəki əsaslı ilə bağlı. Şimdi burada 1-2 nümunə var. Hərəki əsaslı lap aşağıda. Bizə deyir ki, riyaziyyat fənni üzrə nümunəni baxaq. Natural ədədlər və sayma. Şagirdlər sinifdəki əşyaları qələmlə, kubiklər, daşlar və fiziki olaraq sayır və qruplaşdırır. Yəni qarşısında o kubiklər var, onu belə sayıb qruplaşdırır. Düşünün ki, kəsir bölməni elə mən onu hissələrə bölürəm. Deyirəm 5 hissədən ikisini götür. Böldüm, hissələr götürdü. Kəsiri belə izah edirəm məsələn. Ədədlər oxu. Müəllim döşəməyə ədədlər xətti çəkir. Ədəd xətti çəkdi. Şagirdlər özləri 2 addım irəli, plus 2, 1 addım geri, minus 1 kimi. Bax, bizə hesablamanı belə öyrədir. Hərəki fəaliyyətlə. Hərəkət etməklə toplama və çıxma əməliyyatını bəndləri ilə icra edirlər. Yəni, bəli, bədənləri üzr istəyirəm. Yəni, gəldi 2 addım, bura qədər xət var. 1 addım geri, baxır ki, burada bu qədər xət var. Belə düşünün. Hərəki fəaliyyətlə. Perimetr, çevrə. Şagirdlər ip vasitəsilə masanın sinifdəki müxtəlif əşyaların ətrafını hərəkət etdirərək ölçürlər. Yəni, bir var, mən onun hissələrini deyəm. Bir də var, iplə ölçdülər, sonra ipi metrəliyib ölçərlər məsələn. Perimetrini elə hesab edilə bilir. Gördüyünüz kimi, burada şagirdlər hərəkətdədirlər. Bəli, hamısında hərəkəti görürük. Yəni, bu səviyyədə biz artıq şagirdlərdə
hərəkəti fəaliyyət vasitəsilə öyrənməsini təmin edirik. Bax, bu bizim üçün olacaq hərəkət əsaslı. Bu öyrənmənin ən aşağı yaşlardadır. Yəni, bu hesablamaları deməli, az yaşlılara da bu formada öyrətmək olar. Davam edirik. İkonik, vizual əsaslı öyrənmə var. Vizual əsaslı nədir? Görüntü ilə bağlı olacaq artıq burada. Bəli. Kəsirlər məsələn. Kəsir dairələri, kəsir çubuqları, pizza şəkilləri ilə biz artıq orada şəkillər, hissələr çıxır orada. Məsələn, pizzanı böldük, hissələri orada çıxır. Şəkilləri şəkil üzərində müqayisə etmək. Məsələn, dairədə fərqli rənglərlə boyanmış hissələri pizza düşünün də, pizza. Dairədə bunu bölürük müəyyən hissələrə. Biz indi bu hissəni çıxarırıq. Bərabər hissələr olsun. Mən bərabər çəkmədim. Yəni, vizual əsaslı budur. Bunu çıxartdıqda artıq uşaq orada neçə dənədən birinin çıxdığını görür. Tamın hissəsini görür. Kəsiri məsələn bu formada ifadə edirik. Tamam. Sonra məsələ həlli üçün sxemlər. Mətndə verilmiş məsələni əvvəlcə sxem şəklində çəkmək, sonra riyazi əmələ keçmək. Olar, sxemini çəkirik, sonra riyazi əmələ keçirik. Vizual olaraq onu orada göstərmiş oluruq. İkonik əsaslı, simvolik əsaslı. Bax, spiralvari öyrənmə nədir? Eyni şeylər əslində aşağı yaşda öyrədilən ilkin məlumat var. Növbəti yaş mərhələsində daha çətinləşdi. Yeni məlumat var, simvolik, formullar, bərabərliklər, artıq əşyalara sayma və şəkillə anladılan toplama çıxma əməlləri riyazi simvola keçirilir də. Bu da çətin məsələdə. Bu nə hərəkət artıq, nə də vizualdır. Burada artıq simvollarla 3 alma plus 2 alma, 5 alma topladınız. Artıq sizin o qrup yaş mərhələsinə uyğun gəlir. Bu qədər. Bundan əvvəlkilər də bizdə var. Onların da o pizza dilimlərinə aid məsələlər çox ibtidai dərsliklərdə. Sxemlə məsələ həlli, ayrıca elə məsələ həllinin üsullarında istifadə olunur. Siz dediniz 4-cü sinifsiz ona görə. Hə, 4-ə görə demədim də, mən ümumi danışdım. Hə, yox, yəni o 1-ci sinifdən onlarla öyrətməyə gəlirsiniz. Artıq sonrakıda bu hə, cəbri ifadələr hətta aşağılarda da. Cəbri ifadələr A plus B, 2x plus 3 məsələn bu ifadələrdə bunları bir-bir onsuz izah etməyə ehtiyac yoxdur. Burada biz nə gördük? Həmin o sadaladıqlarımızı daha mürəkkəb formada, şagirdləri yəni artıq bu yaşda bunu anlayırlar. Bu formada çatdıra bilirik. Biz bunu necə adlandıracağıq? Spiralvari öyrənmə. Biz başlayanda konstruktivizmin əsasını belə qurduq. Əvvəlki biliklər əsasında biliyi qurduqda effektiv olur. Əvvəlki biliyi burada hərəkət edərək öyrənir. Burada vizual əsasda öyrənir. Və artıq gəlib simvolikə çıxa bilir. Çünki buradan o bilik formalaşa gəlib bura. Bu zaman öyrənmə effektiv olacaq. Aydındır. Brunerin çox vacib bir nəzəriyyədir. Müəllim üçün əsas öyrənmə zamanı istifadə edəcəyi yanaşmalardandır. Davam edirik. Tədqiqat əsaslı öyrənmə. Tədqiqat əsaslı öyrənmədə biz əslində bunu bilirik. Bunu, yəni tədqiqat şagirdin özünü tədqiq etdiyi də düzdür. Səfərbərlik, birlikdə tapşırığın həllinə çalışırıq. Bir var, mən burada hazır şəkildə informasiyanı ötürürəm. Bir də var, hazır şəkildə informasiya ötürmürəm. Biz birlikdə o səfərbərlik onu deyir. Başlayırıq araşdırmağa, tədqiq etməyə, tədqiqata. Səfərbərlik, tapşırığa cəlb etmə, motivasiyanın təmin edilməsi. Tapşırığın sadələşdirilməsi. Biz sizlə scaffolding yanaşmalarını keçmişik. Nümunələr üzərində göstərdirdik özümüz, düzdür? İnteraktiv təlim, scaffolding, Vygotsky, tapşırığın sadələşdirilməsi. Biz onu özümüz yerinə yetirmir ya, sadələşdirilmiş formada təqdim edirik. Davamlı öyrənməni təmin etmə. Biz proses boyu davamlı sizə dəstək oluruq, yol göstəririk, istiqamət veririk, o da yerinə yetirilir, şagirddə yerinə yetirilir. Əsas xüsusiyyətlərin vurğulanması, əsas xüsusiyyətlərin vurğulanması. Bax, indi bunu deyəcəm sizə. Bir var, mən özüm nəsə edirəm. Bir də var, 6. Bir də var, deyirəm ki, bax, araşdırma zamanı filan nüanslar əsasdır. Bunların üzərində xüsusən diqqət yetirin. Mən sizin yerinizə tapşırıq etmədim ki, siz etdiniz. Sadəcə əsas xüsusiyyətləri vurğuladım, onu göstərir. Məyusluğun idarə olunması, təbii, proses boyu biz emosional vəziyyətə nəzarət edirik. Şagirdlərin həm özündə formalaşdırırıq o liderlik bacarığını,
Araşdırma zamanı uğursuzluqla qarşılaşdıqda nə edir, nə etmir və s. Məhsulluğun idarə olunması, nümayiş, həm onların nümayiş etdirməsi, həm də bizim ola bilsin nümunə üzərində nümayiş etdirməyimiz. Hamısı orada nəzərə alınır. Bu olur tədqiqat əsaslı öyrənmə. Jeron Brunerə görə də tədqiqat əsaslı öyrənmə onsuz vacibdir ki, bizə buna buradan başlamışdıq. Buradan. Nə demişdik? Ətraf aləmi aktiv təcrübə vasitəsilə bilik və mənanı özləri qururlar və yaxud qurmaqla öyrənirlər. Tədqiqat əsaslı öyrənmə budur. Özü təcrübədə tətbiq edərək, öyrənərək mənanı qurur və başa düşür. Brunerin nəzəriyyəsi budur. Yadda qalarmı? Sualımız varmı? Yox. Bununla bağlı sınaq da işləyə bilərik. Onu evə atarıq. Tamam. Biz bunu etdik. Bizim bir xeyli vaxtımız var. Bununla bağlı sualımız yoxdur.